Bu qarşımda gördüyünüz çox maraqlı bir cihazdır. Yatmazdan əvvəl alın nahiyəsinə yerləşdirilir. Süni intellekt dəstəyi ilə çalışır və sizin yuxu müddəti ərzində beyninizdə olan delta dalğalarını analiz eləyir. Həmin yuxu periodunda yaranan dalğalar əsasında daha sonra sizin üçün MP3 fayl bəstələyir. Yəni musiqi parçası və yaxud da ki səslər. Daha sonra bu gördüyünüz cihaz vasitəsilə yatmazdan 30 dəqiqə əvvəl həmin səslərə qulaq asırsınız. Hansı ki sizin beyin dalğaları əsasında yaradılıbdı o səs və bu nəyə səbəb olur deyim? Daha yaxşı yuxuya, daha dərin yuxuya, daha uzun yuxuya və daha tez yuxuya keçməyinizə səbəb olur. Yəni öz beyin dalğalarınız əsasında səs hazırlanır və yatmazdan əvvəl bu səsə qulaq asırsınız. Təbii ki, əsas məqsəd daha yaxşı yuxunu təmin etməkdir. Hal-hazırda bir insanın beyin dalğaları əsasında formalaşdırılan bir musiqini dinləyirəm. Səsləri daha doğrusu sizə də eşitdirim. Yəni yuxuya keçməzdən 30 dəqiqə əvvəl bu səslərə qulaq asırsınız və sınaqlar, təcrübələr, araşdırmalar göstərir ki, həqiqətən də yuxu rejiminizə çox yaxşı təsir eləyir, tez yuxuya keçirsiniz. Azərselin eksklüziv təqdimatında CES-dən yayımlarımızı izləmək üçün bizim kanala indidən abunə ola bilərsiniz.